Salam hörmətli izləyicilər, xoş gəlmisiz sizi Quşlar TV kanalında. Əziz izləyicilər, <coughs> bu gün bu mövzuyə toxunacağam. Qazlar neçə ayında yumurtda verir və hansı qaz kür tüşür, hansı qaz tüşmür və bir də ə, neçə günə onların balası çıxır. Ə, deməli, əziz izləyicilər, bax burada da görürsüz, gözəl yeri qazlarımızdı bizim bu fərqi yoxdur bu yeri qazlardır ondan sonra e, lindadı kubandı və digər tenslərdir qazların demək əzizləyicilər 8 ayı keçdi 8-9 ay tamam oldu fərqi yoxdur bu ə, hava soyuq yoxdur, qardır, borandır. Ə, onlar yumurtlayacaqdır. Yəni o toyuq kimi, hinduşka kimi ə, və yaxud dadırdak kimi deyil ki, ə, hava isinəndə ə, onlar yumurtlasın. Fərqi yoxdur. Onlar qar belə yağsa, boran olsa, onlar qarun belə üstündə başlayacaqdır yumurtlamağa. Çünki quzlar deyilənə görə düz 40 dərəcə soyuğa dözürlər. Ə, yəni onlardan su su yox elə təsir edə bilərlər qazlara. Deməli ə, bu qazlar nə qədər yumurta verir? Bax burada gördüyünüz öbək qeyd elədim ki, bizim yeyir qazlarımızdır. Ə, bu yeri qazlar 9-11 arası yumurta verir və ə, kürt yatırlar. Ancaq ə, o digər cinsdə Linda Kuban ə, və Sarı hələsi bir cürə yumurta. Məsələn, Linda deyilər 40-dan 50-yə kimi verir. Ə, Kubanlar 70-dən 80-ə kimi, hətta elə olur ki, yəni 100-ə kimi də verə bilirlər. Ondan sonra Xalmaqor qazları isə Hardısı 30-a kimi yumurtda verib və yatırlar. Ancaq onlar bildiyiniz kimi kök olur deyə onların altına az yumurtda qoymaq lazımdır ki, e, yaxşı çıxarda bilsin. Yoxsa yumurtdan qırza qalan yumurtalarını isə inkubatora qoymaq lazımdır. Ancaq bu Linda kubanlar isə kürt yatmırlar. Elə ancaq e, belə deyərdim. Çox yumurtda verirlər. Düzdür, 1/100-i toyuq kimi yata bilər. Yəni bizə görə həyatımızda toyuq saxlayırsansa 10 dənəndən biri, ikisi yatırsa, bunlar da elədir. Ancaq o riyətqə olur. Yəni onlar yatma, onlar ancaq ə, belə deyərdim, yumurtda verirlər. Yəni digər quzuların isə cinsləri haqqında kanalımda ətraflı video var, playlist var. Orda girib bütün quzular haqqında məlumat ə, ala bilərsiniz və az izləyəcək neçə günə qaz balası çıxır? Qaz balası 28 günə çıxır. Yəni e, bax bunu yadınıza saxlayın. Deməli töyox düzəsi 3 həftəyə, e, ördə, ördək səssiz ördək və qaz 4 həftəyə, yəni 28 günə lal ördək isə e, 35 günə çıxır, yəni 5 həftəyə çıxır. Hündüşkə isə o da 4 həftədir indi ola bilər ki hünduşqa üstündən durmur yəni ə istiliyi çox olduğundan Hindüşkada təbii ki biraz da tez çıxa bilərlər. Yəni bunu yazsa 28 günə qazbalar fərqi yoxdur. Bu Lindadır, Kubandır, yeri qazlarımızdır, Xalmoqalı, hamısı ə, 28 günə, yəni 4 həftəyə çıxırlar. İndi ola bilsin ki, bir az da bir günkü gün gecikə bilərlər, yumurtdalar zəyif ola bilər. Yəni siz əgər onları həyətdə baxıbsa ot yemiyiflərsə yumurtdaları vitamin minsizdir. Ev təminli olubsa, yəni qırmızı olmursa, sarı olubsa, onda düzəllər biraz zəif olur. Yəni onda belə qeyş çıxa bilərlər. Yəni bax belə əzizləyəcəy istədim bir balcada da bu məlumatı verirəm. Hələ çoxdan ə, hərdən, yəni belə deyək, ə, belə suallar da o qaz neçənci ayında yumurtda verir, neçə günə bala çıxardır, hansı qazlar kür tüşür. Bu haqqında da, yəni məlumat vermək istədim. 28 günə bala çıxardır. 8-ci ayından sonra 9-cu ayda belə başlayır yumurtda verməyə və kürt yatanlar isə bizim yeyri qazlardır, xalmaqor qazlardır. Təbii ki, digər cinslər də var. Onlar haqqında da kanalımda məlumat var. Bu Linda Kuban isə çox lətqə halda, yəni nadir hallarda ə, yatırlar. Yatan isə bizim bu ə, xüsusən yerli quzlarımızdır. Ancaq o Lindanın kubanının bir şeyi yaxşı, yəni çox yumurta verən yəni, inkubatorunuz varsa, lal ürdən yəni, altına qoya bilərsiniz, lal ürdəkdə çıxardır. O, o Lindadan kubandan daha da çox balı almaq olar. Ancaq bunlar 9-11 yumurtadır, yəni bizim yerli quzlarımız. Və kürt yatır, ondan da bir də göz üçü çıxır, beşi çıxır, altısı çıxır, düzü hamısı çıxanda olur 9-11-i də Bu işü artıq qazdan aslıdır. Belə əziz izləyicilər, bu gün də istədim bir balaca bu qazlar haqqında balaca bir məlumat verim. Hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videomuzu like qoyun və bizi izləməyi unutmayın. Mən də çatdıracağam ki, hər gün yeni-yeni bir gözəl faydalı videolar. Sizin görüşünüzə gəlim. Sağ olun əzizlərcə, salamat qalın və gələn ə, videolarda görüşmək ümidi ilə sizdən ayrılıram.